Əməkdar artist, aktyor Natiq Fərzəliyev yaxından tanıdığı iki həmkarının koronavirusa yoluxduğunu, bir dostunun isə dünyasını dəyişdiyini bildirib. Biqaz bildirir ki, Yeni Çağ Az'a açıqlama verən aktyor koronavirusa inanmayan insanlara müraciət edərək onları özlərini qorumağa səsləyib. Bir çox insanlar var ki, koronavirusa inanmır. Aktyor həmkarlarımdan ikisi koronavirusa yoluxdu. Şəfəq Əliyeva və yaxın dostum Sərvər Əliyev. Dərbənd teatrının direktorunun qardaşı həkimə getmədi. Evdə qızdırma içində boğula-boğula öldü. Ailəsi nə qədər etsə də onu xəstəxanaya apara bilməyib. Virus var ki, bu qədər insanlar dünyasını dəyişir. Biz də yaradıcı heyət olaraq işə getmirik. Tamaşaçılar da yoxdur. Bir yerə gedəndə də mütləq məsafə saxlayıram. Tibbi qaydalara riayət edirəm. Qismətimizdə varsa yoluxacağıq. Amma gərək özümüzü də qoruyaq.